الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، artıq 3 əsas kitabının şərhinin 21-ci dərsindəyik. قال المصنف رحمه الله: وافترض الله على جميع العباد الكفر بالطاغوت والإيمان بالله. Müəllif, Allah ona rəhmət etsin, demişdir: Allah bütün qullarına tağuta küfr etməyi və Allaha iman etməyi fərz etmişdir. قال ابن القيم رحمه الله: الطاغوت ما تجاوز به العبد حده من معبود أو متبوع أو مطاع. İbn el-Qayyim, Allah ona rəhmət etsin, demişdir: Tağut, burada tağutun tərifini verir. Yəni tağut nədir? Qulun barəsində həddini aşdığı hər bir məbud, yəni ibadət olunan, hər bir tabe olunan və hər bir itayət olunan. Yəni bir qul hər hansı bir ibadət olunanın, yəni məbudun barəsində həddini aşarsa, yəni ona ibadət edərsə və ya tabeçilikdə onun ardıca getməkdə hansısa bir məxluqa qarşı həddini aşarsa, yəni ona Allaha yəni Allaha necə tabe olmaq lazımdırsa, o cür tabe olarsa, onun ardıca o dərəcədə gedərsə, yəni həddini aşarsa və ya itayətdə həddini aşarsa, yəni hansısa bir məxluqa itayəti sanki Allaha itayət etmiş kimi edərsə, onda nədir? Həmən kəs tağutdur. Və təvağitu kəsirə. Tağutlar çoxdur. Və ruusuhum xəmsə. Onların başı isə 5-dir. Yəni, ən əsas tağutlar 5-dir. İblis, lə'ənəhullah, və mən übidə və huvə radın, və mən dəən nəsə ilə ibadəti nəfsih, وَمَنِ اِدَّعَى شَيْئًا مِنْ عِلْمِ الْغَيْبِ وَمَنْ حَكَمَ بِغَيْرِ مَا أَنْزَلَ اللّٰهِ Birincisi, Allahın lənətinə gəlmiş iblis. İkincisi, razı olduğu halda ona ibadət olunan, yəni ona ibadət olunur və o bundan razıdır. Razıdır ki, ona Allahdan savayı kimsə ibadət eləyir. Üçüncüsü, İnsanları özünə ibadət etməyə dəvət edən, çağıran. Dördüncüsü, qeyb elmindən nəsə bildiyini iddia edən. Beşincisi isə, Allahın nazil etdiyindən qeyri bir hökm ilə hökm verən. Və dəlilu qavlihu tə'alə, lə ikrahə fiddin, qəd təbəyyənə rüşdü minəl qəyb. فَمَنْ يَكْفُرْ بِالطَّاغُوتِ وَيُؤْمِنْ بِاللَّهِ فَقَدْ اِسْتَمْسَكَ بِالْعُرْوَةِ الْوُثْقَى Dəlil isə Əl-Bəqərə surəsi 256-cı ayədir. Allah Teala buyurmuşdur ki, dində məcburiyyət yoxdur, artıq hidayət, haq, düzgün yol zəlalətdən, batildən ayrılmışdır. Kim tağuta küfr edərsə və Allaha iman edərsə, o möhkəm bir ipdən yapışmışdır. وَهَذَا مَعْنَى لَا إِلَٰهَ إِلَّا اللّٰهِ Bu da لَا إِلَٰهَ إِلَّا اللّٰهِ mənasıdır. Aydındır, yəni təfsirçilər deyirlər ki, burada الْعُرْوَةُ الْوُثْقَى möhkəm, qırılmayan ip لَا إِلَٰهَ إِلَّا اللّٰهِ Əş-şərh قَوْلُهُ اِفْتَرَضَ اللّٰهُ عَلَى جَمِيعِ الْعِبَادِ الْكُفْرَ بِالطَّاغُوتِ وَالْإِيمَانَ بِاللّٰهِ الْمُرَادُ بِالْعِبَادِ الْمُكَلَّفُونَ مِنَ الْجِنِّ وَالْإِنْسِ Və sonra Şeyx Ubeyd şərhə başlayaraq deyir ki, müəllifin deməsi ki, Allah bütün qullarına tağuta küfr etməyi və Allaha iman etməyi fərz etmişdir. Burada qullar deyəndə cinlərdən və insanlardan mükəlləf olanlar nəzərdə tutulur. Yəni, həddi bulğa çatmış, ağlı başında olan, bilirsiniz, yəni mükəlləf nə deməkdir. Və qəd əşara rəhiməhullah, İlə mə təzammənəthu əyətul bəqarəti ləti səyəti zikruhə və müəllif rahiməhullah Bəqərə ayəsində onun, yəni içinə daxil olan hökmü barədə işarə vermişdir müəllif
Və bu ayə barədə, hələ bu məsələlər barədə qabaqda inşallah gələcək. Qavluhu və təvağitu kəsirə tənbihun ilə ənə ədədəhum qeyru məhsur. Yuvaddıxuhu mə əsləftuhu min təfsir ibnil qeyyimi rəhiməhullah littağut. Sonra şeyx deyir ki, müəllifin deməsi ki, tağutlar çoxdur. Bu, onu bildirir ki, onların sayıları sayılmayacaq qədərdir. Yəni, müəyyən bir say yoxdur ki, bu qədərdir tağut. Onlar çoxdurlar, sayılmazdılar. Və buna da aydınlıq gətirir İbn Qeyyimin rəhməhullah tağuta verdiyi tərif. Yəni, onu saymaq mümkün deyil. Hər kəs kim ki, onun barəsində, ibadətdə, itayətdə, tabiçilikdə insanlar həddlərini aşırlarsa, o tağutdur. Qavluhu ruusuhum xəmsə. Yəni, rüəsəə və zü'əmə əlləzinəhum əsasun likulli tuğyanin fil ard və nxirafin bi əhlihə əmmə radiyahullahu ləhum min dinil haqq. Və müəllimin deməsi ki, onların başları, başçıları beşdir. Burada nəyi nəzərdə tutur? Yəni, yer üzündə olan hər bir tuğyanın, yəni həddi aşmanın və həmçinin qulların Allahın onlar üçün razı qaldığı haqq dindən kənara çəkilmələrinin, azmalarının səbəbi, əsası olan başçılar beşdir. Yəni, tağutların ən pisləri, onların başı beşdir. Əl-əvvəl iblis, lənəhullah, hədəl ismu səmməhullahu bihi xinə asa və əbəs sücudə li ədəmə istikbaran və inədə. Birincisi, iblis, Allah ona lənət etsin. Və şeyx burada deyir ki, bu adı Allah Taala iblisə onun əmrindən çıxdıqda, Allaha asi olduqda və Adəmə səcdə etməkdən təkəbbürlülüklə, inadla imtina etdikdən sonra bu adı ona vermişdir. Və burada bir haşiyə çıxmaq lazımdır ki, bu alimlərin iki rəyindən biridir. Yəni, iblis sözünün məhz bu mənada olması. Çünki alimlərdən bəziləri deyiblər ki, iblis adı ərəb sözüdür və əl-ibiləs məslərindən götürülüb, düzəldilib və onun da mənası xeyirdən uzaqlaşdırmaq və ya xeyirdən əlini üzmək, ümidini üzmək bu mənadadır. Xeyirdən, Allahın rəhmətindən ümidini üzmək. Aydındır və bəzi alimlər deyirlər ki, bu sözləndir, iblis sözündəndir. Və ona görə də iblis adı verilib, yəni o hadisədən sonra həmən o cinlərdən olana iblis adı verilib. Çünki o Allaha asi oldu və Allah ona lənət etdi, onu qovdu və o Allahın rəhmətindən artıq ümidini üzdü və Allahın rəhmətindən uzaqlaşdırıldı. Ona görə iblis adı verildi ona. Lakin alimlərin çoxunun rəyi isə odur ki, iblis sözü ərəb sözü deyil, yəni ibləsdən əmələ gəlməyib, əcəmi bir sözdür. Və sonra da deyir ki, "Və kənə iblisu əleyhi lənətullah məəl mələikə, musahibən ləhum, və yuqalu innəhu minəl cinnillədinə əfsədu fil ardı qablə xalqi ədəmə fətahharahallahu minhum." Və deyir ki, iblis, onun üzərinə Allahın lənəti olsun, mələklərlə bərabər idi, mələklərlə oturub dururdu. Və deyilir ki, iblis Allah Taala Adəmdən əvvəl yer üzərində yaşatdığı cinlərdən idi. Sonra onlar yer üzərində fəsad törətdilər və Allah yeri onlardan təmizlədi. Yəni, Adəmi insanı yaratmazdan öncə alimlər deyirlər ki, yer üzərində cinlər yaşayırdı, lakin orada fəsad törətdiklərinə görə Allah onları yeri onlardan təmizlədi və sonra Adəmi yerdə məskunlaşdırdı. Yəni, daha doğrusu, Adəm, bilirsiniz, cənnətdən Həvva ilə bərabər qovlandan sonra onları yerə göndərdi. Və kənə iblisu izzəkə racülən salixən fəcəaləhullahu məəl mələikəti həttə kənə minhumə kən. Və həmən alimlər deyirlər ki, iblis isə salih bir kişi idi, yəni cinlərdən olan salih biri idi və Allah da o salih olduğuna görə mələklərlə bərabər məskunlaşdırmışdı, o mələklərlə bərabər idi. O vaxta qədər ki, həmən hərəkəti, həmən üsyanı elədi. Və qıssatu əmrilləhi l-mələikətə bis-sucud ilə ədəmə və isticəbətihim əmrəllah və isyani əduvilləhi iblis cəət fi məvadıə minəl-kitəbil-kərim. Və bu qissə, yəni Allahın mələklərə əmr etməsi ki, Adəmə səcdə edin və onların Allahın əmrinə itayət etmələri, lakin Allah düşməni olan iblisin asili etməsi, bu Qurani-Kərimdə bir neçə yerdə qeyd olunub. Minhə
إذ قال ربك للملائكة إني خالق بشرا من طين فإذا سويته ونفخت فيه من روحي فقعوا له ساجدين فسجد الملائكة كلهم أجمعون إلا إبليس استكبر وكان من الكافرين قال يا إبليس ما منعك أن تسجد لما خلقت بيدي أستكبرت أم كنت من العالين قال أنا خير منه خلقتني من نار وخلقته من طين قال فاخرج منها فإنك رجيم قرآن الكريم دا قيد olunan ayələrdən Sad surəsi 71-ci ayədən 77-ci ayə qədər Allah Taala bizə bu qissəni danışır və buyurur ki, o zaman ki Rəbbin mələklərə dedi ki, mən palçıqdan bəşər, insan yaradacam və mən onu yaratdıqda, yəni ona surət verdikdə və ona ruhumdan, yaratdığım ruhdan üfürdükdə ona səcdə edin. Ona hörmət, təzim mənasında Allah Taala mələklərə əmr elədi ki, yaratdığı insana, Adəmə səcdə etsinlər. Və bütün mələklər səcdə etdilər. Yalnız iblisdən başqa. O təkəbbürlülük etdi və kafirlərdən oldu. Və Allah Taala ona dedi ki, ey iblis, mənim iki əlimlə yaratdığıma səcdə etməyə sənə nə mane oldu? Sən təkəbbürlük etdin, yoxsa ki, elə təkəbbürlərdən idin? Yəni, burada bəzi təfsirçilər deyir ki, yəni, Adəmə görəmi təkəbbürlük etdin, yoxsa elə əvvəldən təkəbbürlük edənlərdən idin? O da dedi ki, mən ondan daha yaxşıyam, sən məni oddan yaratmışsan, onu isə palçıqdan. Və Allah Taala da ona əmr etdi ki, oradan çıx, yəni cənnətdən çıx, şübhəsiz ki, sən qovulmuşsan, lənətlənmişsən. Və qala təalə və iz qulna lil mələikəti səcudu li Adəmə fəsəcədu illə iblisə əbə və stəkbara və kənə minəl kafirin. Həmçinin Bəqara surəsi 34-cü ayədə Allah Taala buyurub ki, o zaman ki biz mələklərə dedik, Adəmə səcdə edin. Onlar səcdə etdilər, yalnız iblis imtina elədi və təkəbbürlü etdi və kafirlərdən oldu. قال مقيده ويتبين لكل ذي لب وبصيرة من هذه الآيات العظيمات وما في معناها من آية تنزيل الكريم أحكام وفوائد شرحçi deyir ki hər bir ağıl və bəsirət sahibinə bu əzəmətli ayələrdən həmçinin bunların mənasında olan digər ayələrdən aydın olur ki bu ayələrdə bir neçə hökmlər, əhkamlar və faydalar vardır. Minhə əvvələn Fadlul mələikətil kiram. Birincisi, birinci fayda, mələklərin fəziləti. Fəqad istəcəbu li əmri rabbihim və ləm yetələkkəu məə uluvi məkənihim və məkənətihim və şərəfi məddəti xalqihim. Hardan bilinir mələklərin fəziləti? Çünki onlar Rəblərinin əmrinə icabət etdilər, boyun əydilər və onlar dayanmadılar, tərəddüd etmədilər, yubanmadılar. Halbuki onların yeri də ucaydı, onlar cənnətdə idilər, onların mənziləsi də, şanı da ucadır və onların yaradılmış olduqları maddə də şərəflidir. Çünki bilirsiniz, onlar nurdan yaradılıblar. Yəni, onlar nurdan yaradıldıqları halda, onlar Allahın ona asi olmayan qulları olduqları halda, Allahın tapşırıq verdiyi, əmr etdiyi, onun hərəsinə bir vəzifə verdiyi qulları olduqları halda nə edədilər? Onlar təkəbbürlük etmədilər. Anında Allahın əmrinə itaət etdilər, Adəmə səcdə etdilər. Və bu da onların fəzilətini bildirir. Halbuki iblis, hansı ki oddan yaranmışdı, elə sandı ki, güya oddan yaranmış olan, torpaqdan yaranmış olandan üstündür və təkəbbürlülük etdi və Allahın əmrinə asi oldu. Səniyən, kufru iblisə وحلول اللعنة عليه إلى يوم القيامة فلا تغتر بقول من قال إنه لم يكفر فإنه ضال مضل Bu ayələrdən çıxan ikinci fayda iblisin küfrü və Allahın lənətinin onun üzərində olması qiyamətə qədər. Və burada şeyx deyir ki, kim ki deyir ki, iblis küfr etmədi, kafir olmadı, yəni belə deyənlər var, onun sözü deyir səni aldatmasın, ona aldanma, bunu deyən özü də azıb və başqalarını da zəlalətə sürükləyir. Mən übidə və huva radin. Kimə ki ibadət olunur və o razıdır bundan. Yəni, min ruusid davagiti, mən radiyə bi ibadətil xalqilə. Yəni,
Tağutların başçılarından, başlarından biri də o kəsdir ki, özünə ibadət olunmasına razı olur. Və səvaun kənə zəlikə fi həyatihi mislü mən tuqabbəlul ardu beynə yədeyhi və yusjədu ləhu əv yunhənə ləhu və huvə yüeyyudu zəlikə və yağdabu alə mən ləm yəfəlhu əv kənə bə'də məmatih mislü mən yusi bi binai məscid və yücəlu fihi qubbə və yusi bi dəfnihi fih. Və deyir ki, fərqi yoxdur. İstəyir həyatında baş versin bu, istəyir də ölümündən sonra. Yəni, kim ona ibadət etməyə razıdırsa, başqalarının ona ibadət etməyinə razıdırsa, o tağutların başçılarındandır. İstər sağ ikən razı olsun, istər ölümündən sonra. Sağ ikən misal gətirir burada şeyx ki, kim ki deyir, qabağında torpaq öpülür, yəni ona səcdə eləyirlər, qabağında yeri öpürlər, ona əylirlər, ona səcdə eləyirlər və o da bunu dəstəkləyir, təsdiq eləyir, hətta bunu eləməyənə qarşı qəzəblənir. Ki, sən niyə görə filan şeyxə mənə, məsələn, səcdə etmədin, qarşımda əyilmədin, qabağımdakı torpağı öpmədin və s. Və ya ölümündən sonra. Məsələn, elələri var ki, vəsiyyət eləyirlər ki, o öləndən sonra məscid tiksinlər, orada bir qübbə tiksinlər və onu dəfn eləsinlər. Şeyx bunları misal olaraq gətirdi ki, bunlar tağutlardandır. Çünki özləri əmr edir, özləri razıdır bundan. Nəhy eləmirlər, qadağan eləmirlər. Və burada bir haşiyə izah üçün çıxmaq lazımdır ki, burdan kim istisna olunur? Məsələn, elə salih insanlar olub ki, hətta peyğəmbərlər və ya mələklər, insanlardan olan kafirlər onlara ibadət eləyirlər, lakin onlar heç vaxt bundan razı olmayıblar. Məsələn, İsa əleyhissalam. İsa əleyhissalam Allah Taalanın peyğəmbərlərindən, rəsullarından biridir. O insanları həmişə tək Allaha ibadət etməyə dəvət eləyib və heç vaxt özünə ibadət olunmasına razı olmayıb. Ona görə də ona tağut demək olmaz. Baxmayaraq ki, ona ibadət olunur, lakin o bundan razıdırmı? Xeyr, demək ki, tağut deyil, həcə, lakin o kəslər ki, özlərinə ibadət edilməsinə razıdırlar, onlar tağutlardandır. Və mən dəən nəsə ilə ibadəti nəfsi. Əsas tağutlardan üçüncüsü, özünə ibadət etməyə çağıran. Və məənə, ənə min rüusi təvağiti və zü'əməihim, mən kənə dəiyyətən ilə ibadəti nəfsi. Və zəlikə ənəhu yəmur ətbəəhu və mən ləhun nüfuzu fihim, bəən yəcəlu ləhu hazzan min haqqillahi tə'alə, əlləzi ilə şirkətə li əhədin fih. Tağutların başçılarından biri də özünə ibadət olunmasına dəvət edəndir. Və bunu da necə eləyir? Öz ətbalarına, tabiçilərinə əmr eləyir və ya onlara kimi nüfuzu olan bir kəsə əmr eləyir ki, Allahın haqlarından hansısa bir haqda onu şərik tutsunlar. Ona da pay ayırsınlar. Hansı ki, Allahın haqlarında onun heç bir şərki yoxdur. Mislü mən yuhillul harama və yuharrimul halalə və yufarridu ta'atahu aleyhim fi zəlik. Məsələn, kim ki Allahın haramını halallaşdırır, Allahın halalını isə haramlaşdırır və öz tabiçilərinə fərz eləyir ki, əmr eləyir ki, bunda ona tabi olsunlar, ona itayət etsinlər. Və qəd səmməllahu həuləi ərbəbən və Allah Taala bunları rəblər adlandırıb. Qalə Təalə, ittəxəzu əhbarəhum və ruhbənəhum ərbəbən min dunilləhi və Məsih ibnə Məryəm və mə umiru illə liyəbudu iləhən vəxidə. Lə iləhə illəhu, subhanəhu əmmə yüşrikun. Allah Taala Tövbə surəsi 31-ci ayədə buyurub ki, onlar Allahı qoyub, alimlərini və rahiblərini özlərinə rəb seçdilər. Həm də Məryəmin oğlu İsanı. Halbuki onlara yalnız tək olan Allaha ibadət etmək əmr olunmuşdur. Ondan başqa haqq məbud yoxdur. O, onların qoşduqları şəriklərdən münəzzəhdir, ucadır. Aydındır, fikir veririz, burada onları rəb tutmalarını qeyd eləyir. Yəni, Allaha şərik qoşurlar onlarla. Qalə Şeyxülislam İbn Teymiyyə rəhməhullah Və həuləy ləzīnə ətəxəzü əhbərəhum və ruhbənəhum ərbəbən Həyth ətaûhum fi təhlili mə harraməllahu və təhrimi mə əhəlləllah yəkununa alə vəcəyn. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, demişdir ki, bu alimlərini və rahiblərini
özlərinə rəb seçənlər necə seçiblər, yəni özlərinə rəb? Allahın haram etdiklərini bu alimlər, rahiblər halallaşdırıblar. Allahın halal etdiklərini isə haramlaşdırıblar. Və bu insanlar da onlara bunda itayət ediblər. Və bu itayətlə də nədir? Onları özlərinə rəb seçiblər. Yəni, sadə dildə desək, Allah Taala bizim üçün müəyyən şeyləri halal edib, müəyyən şeyləri haram edib. Və o bizim Rəbbimizdir. Biz ona bunda itayət edirik. Lakin kimsə bir başqası gəlsə və Allahın halal etdiyini haram desə, haram etdiyinə isə halal desə və biz həmən insana bunda itayət etsək, onda nə etmiş oluruq? Allahdan savayı bir rəblər götürmüş oluruq. Və Şeyx Hüseyin Teymiyyə deyir ki, onlar iki növdülər. Həmən o insanlar, kim hansı ki rəblər götürüblər özlərinə, iki növdülər. Əhəduhumə ən yə'ləmu ənəhum bəddəlu dinəllah və yəttəbi'uhum ələttəbdili fəyətəqidu təhlilə mə harraməllahu və təhrimə mə həlləllah ittibəən li rüəsəihim mə ilmihim ənəhum xaləfu dinəl rusul. Birinci növ insanlar onlardır ki, onlar bilirlər ki, həmən alimlər və rahiblər Allahın dinini dəyişirlər və onlar da bu dəyişmədə onlara itayət eləyirlər və etiqad eləyirlər ki, Allahın haram etdiyi halaldır, halal etdiyi isə haramdır. Öz o başçılarına, o alimlərinə, rahiblərinə itayət edərək, onlar da nə edirlər? Allahın halallarını haramlaşdırırlar, haramlarını halallaşdırırlar. Bilə-bilə ki, bununla onlar peyğəmbərlərin dininə müxalif olurlar. Fəhədə kufrun, bu küfürdür. Və qəd cəaləhullahu və rəsuluhu şirkən, Allah və rəsulu bunu şirk edib, buna şirk deyib. Və in ləm yəkunu yusallunə ləhum və yəscudunə ləhum, hətta əgər o insanlar həmən alimlərinə, rahiblərinə namaz qılmasalar da, onlara səcdə etməsələr belə, yenə də kafir olurlar, küfr edirlər. Fəkənə mən ittəbə ğayrəhu fi xiləfi dini, mə ilmihi ənəhu xiləfu dini, və ətəqədə mə qaləhu zəlikə dünə mə qaləhu Allahu və rəsuluh, müşrikən mislə həulə. Və sonda da şeyx deyir ki, Şeyxülislam, kim Allahın dininə müxalif olan bir şeydə başqasına itayət eləyərsə, bilə-bilə ki, bu Allahın dininə müxalifdir və Allahın və Rəsulunun dediyini qoyub həmən o itayət etdiyi kəsin dediyinə etiqad edərsə müşrik olar. Bunlar kimi. Yəni, bu birinci növ insanlar başa düşdü. Yəni, bunlar bilirlər ki, həmən o alimlərin, başçıların, nə bilim, rahiblərin dedikləri dinə qarşıdır, düz deyil. Allahın dininin dəyişdirilməsidir. Lakin bilə-bilə onlara itayət edirlər və o etiqadla etiqadlanırlar. Bunlar kafir olurlar. Və səni, ən yəkunə ətiqaduhum və imanuhum bi təhrimil həlali və təhlilil harami səbitən, lakinnəhum ətaquhum fi masiyyətilləhi, kəmə yəfəlül muslimu mə yəfəluhu minəl məasi ləti yətəqidu ənəhə məasi, fəuləy ləhum hükmü əmsəlihim min əhli zünub. İntəhə məhəllül qarab. İkinci növ insanlar isə, özlərinə rəb seçən insanlar isə, onlar əslində, yəni etiqadlarında, imanlarında həmən rahiblərə, alimlərə uymurlar. Onlar Allahın halal etdiyini halal etiqad edirlər, haram etdiyini də haram etiqad edirlər. Lakin yenə də o başçılarına, alimlərinə, rahiblərinə Allaha asilikdə itayət edirlər. Yəni onlara itayət edirlər Allaha asilikdə. Lakin qəlblərində etiqadda etmirlər, yəni əməldə edirlər. Necə ki, bir müsəlman hansısa bir günahlar eləyir, asiliklər eləyir, lakin qəlbində etiqad etmir ki, bu günahlar halaldır, olar. O qəlbində bilir ki, bunlar haramdır, olmaz, lakin eləyir. Aydındır, buna biz deyirik ki, bu günah əhlidir. Düzdür, eyni şey də həmən o alimlərə, rahiblərə tabi olanlarda da. Əgər qəlbində bunu etiqad etmədən eləyirsə, onlara itayət eləyirsə, onda bu asilik etmiş olur, günah etmiş olur. Fəhəulə iləhum hükmü əmsəlihim min əhli zünub və onlara necə ki günah əhlinin hökmü nədirsə, yəni ya böyük günah qazanır ya kiçik günah qazanır, onlar da həmən hökmdədir. Aydındır. Yəni demək istəyir ki, bu ikinci növlər kafir olmurlar, lakin günah əhli olurlar
Və burada bizə lazım olan hissəsi Şeyx Hüsamın sözündə şeyx deyir ki, bitdi. Qultu və misdaqu hədə mə axracahu ibn Cəririn və qeyruhu ən Adi ibn Hatim qal və Şeyx Ubeyd deyir ki, bunu təsdiqləyən bir hədis var ki, İbn Cərir və başqaları bunu rəvayət eləyiblər. Adi ibn Hatim adlı səhabidən radiyallahu anhu o demişdir. Ətəytü Rasulallahi sallallahu aleyhi və səlləm və fi unuqi salibun min zəhəb. Deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldim və boynumda qızıldan bir xaç var idi. Çünki Adi ibn Hatim nəsrani idi İslamdan əvvəl, sonra İslamı qəbul etdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və onun boynunda qızıldan xaç var idi. Fəqalə, ya Adi, utruh hədəl vətənə min unuqik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona dedi ki, ey Adi, bu bütü boğazından at. Qalə fətərahdu. Deyir ki, mən də onu çıxarıb attım. Və entəheytu iləyhi və huvə yəqra'u fi surəti bəraə. Və onun yanına gəldim, gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Bəraə surəsini oxuyur, yəni Tövbə surəsini. Fəqara hədihil əyə. İttəxəzü əhbarəhum və ruhbənəhum ərbəbə min dunilləh. Və bu zaman Peyğəmbər sallallahu aleyhi və səlləm Tövbə surəsinin 31-ci ayəsini oxudu ki, onlar alimlərini və rahiblərini Allahdan savayı özlərinə rəbb seçiblər. Qalə qultu ya Rasulallah. Və sonra Adi ibn Hatim deyir ki, dedim, ey Allahın elçisi, innə ləsnə nə'buduhum. Biz onlara ibadət etmirik və ya etmirdik. Yəni demək istəyir ki, biz nəsrani olanda, çünki təzə İslamı qəbul etmişdir, mən nəsrani olanda biz rahiblərimizə, alimlərimizə, keşişlərimizə ibadət etmirdik. Fəqalə, əleysə yuhərrimunə mə əhəlləllahu fətuhərrimunə və yuhillunə mə harraməllahu fətuhillunə. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, məyər onlar Allahın halal etdiklərini haram edəndə siz də haram etmirdinizmi? Və ya Allahın haram etdiklərini halal deyəndə siz də onlara halal demirdinizmi? Qalə qultu bələ, qalə fətilkə ibadətuhum. Adi ibn Hatim deyir ki, elədir. Yəni, elə edirdik. Onlar, yəni, deyirdisə halaldır, onlara itaət edir, deyirdik, hə, halaldır, deyirlərsə haramdır, deyirdik, haramdır. Halbuki Allahın dinini dəyişirdilər, hə? Sonra deyir ki, Adi ibn Hatim deyir ki, hə, yəni, belə edirdik. Peyğəmbər sallallahu aleyhi ve sellem də buyurur ki, bu, onlara ibadət etmək deməkdir. Hədis burada sona çatır. Qavluhu və məni dəa şeyən min ilmil qeyb. Dördüncüsü, qeyb elmindən nəyisə bildiyini iddia etmək. Qultu hədə huvə rabi'ur ru'usi fit tavaqit. Şeyx Ubeyd deyir ki, bu tağutların, baş tağutların artıq dördüncüsüdür. Qalə şeyxul fəqihul müctəhidu. Muhammed ibn Salih el-Üseymin. Muhammed ibn Salihin el-Üseymin rəhməhullah demişdir. Əl-qeybu mə qabə anin nəs. Və huvə nəvən. Vaqi'un və müstəqbəl. Şeyx Hüseymin deyir ki, qeyb insanlara görünməyən, yəni insanlardan qeyb olandır. İnsanlara bilinməyən şeydir qeyb. Və o iki növdür. Baş vermiş, yəni keçmişdəki qeyb və gələcəkdəki qeyb. Fəqeybul vaqi'i nisbiyyun və yəkunu li şəxsin məlumən və li əxara məchulə. Keçmişdə olan qeyb nisbidir. Ola bilər ki, bir insan üçün o məlum olsun, başqası üçün isə məchul olsun. Aydındır, yəni kimsə o vaxtı yaşayıbsa, onu görübsə, onun üçün bu qeyb deyil. Lakin əgər sən bir ölkədə yaşırsansa, bu məsələn hadisə başqa bir ölkədə olubsa və sən doğulmamışdan öncə olubsa və sər, sənin üçün bu nədir? Qeybdir. Sənin görmədiyin, bilmədiyin bir şeydir. Və qeybul müstəqbəli həqiqiyyun. Lə yəkunu məlumən li əhədin illə Allahə vəhdəhu əv mən atləəhu əleyhi minər rusul. İkinci növ qeyb, yəni gələcəyin qeybi isə həqiqidir, həqiqi qeyb budur. Çünki o, Allahdan başqa heç kimə məlum deyil. Bunu yalnız Allah bilir, yəni gələcəkdə nə olacaqsa. Və həmçinin də Allahın istədiyi elçilərindən biri, yəni Allah əgər öz elçilərinə, yəni peyğəmbərlərinə və ya mələklərinə
gələcəkdə olan hansısa bir şey barədə xəbər verərsə, o da Allahın izni ilə artıq o qeybi bilmiş olur. Aydındır. Lakin başqaları isə bu qeybi bilmir. Ona görə bu mütləq olaraq qeybdir. Gələcəkdə olacaq şeylər hamısı qeybdir hamımıza. Lakin keçmişdə olanlar isə elə məsələ var ki, birimizə aşkardır, birimizə qeybdir və s. Fəmən iddəə ilməhu fəhuə kəfir. Və Şeyx Müseymin sözünə davam edərək deyir ki, kim qeybi bilməsini iddia edərsə kafir olar. Liənnəhu mükəzzibun lilləhi əzzə və cəllə və li rəsulih. Çünki o, Allahı və rəsulunu yalanlamışdır. Yəni, Allah və rəsulu buyurur ki, Allahdan başqa heç kim qeybi bilmir və həmçinin Allah istədiyinə o bəzi qeybi hadisələri, məsələləri bildirə bilər, amma başqaları qeybi bilmir. Kimsə də qalxır, deyir ki, yox, Allah dediyi yalandır, Allah rəsulun dediyi yalandır. Və liyəzü billəh, mən və ya kimsə filan kəs qeybi bilir. Artıq nədir? Allahı və rəsulunu yalanlamış olur və bununla da kafir olur. Qalə müqeyyidu, və hədəl əxiru huvəlləzi ənəhul musannif. Və burada Şeyx Müseymin sözü qutarır və Şeyx Öbəd sözünə davam elə deyir ki, bu sonuncusu, yəni gələcək qeybdən, gələcəkdə baş verəcək şeylərdən xəbər verən müəllifin qəsd etdiyi də budur. Müəllifin qəsd etdiyi tağutların başçılarından biri də budur. Gələcək barədə xəbərinin, elminin olmasını iddia edən. Və əddə sahibəhu fi ruusi təvağit. Və müəllif Şeyx Muhammed ibn Abdülvahab rahiməhullah bunu, yəni gələcək barədə bildiyini iddia eləyəni nə adlandırıb? Tağutların başçılarından biri. Və həttə tələmə ənnə həzə sınfə kəfəratun fəcərə nəsuqu iləykə cümlətən min əyit tənzil. Və Şeyx Übeyd deyir ki, biz indi sənə bu sinfin, bu növ insanların, yəni gələcək qeybi iddia edənlərin kafir və facir olmasına dəlil olaraq bunu biləsən deyə biz sənə Qurani Kərim ayələrindən bəzilərini burada qeyd edəcəyik. Qalə Təalə, Qul lə yə'ləmu mən fissəməvəti vəl ardil qeybə illə Allah və mə yəşğurunə əyyənə yub'əthun. Birinci ayə Ənnəml surəsi 65-dir. Allah Teala buyurub ki, de, göylərdə və yerdə qeybi Allahdan başqa heç kəs bilmir. Onlar nə vaxt dirildiləcəklərini hiss etmirlər, bilmirlər. Və qalə Təalə, Əlimul qeybi fələ yuzhiru alə qeybihi əhədə İllə mən irtədə min rəsulin fə innəhu yəsluku min beyni yədeyhi və min xalfihi rəsadə. İkinci ayə, Əl-Cin surəsi 26 və 27. Allah Teala buyurur ki, o, yəni Allah qeybi biləndir və heç kəsə o qeybi aşkar etmir. Yalnız istədiyi, razı qaldığı bir elçidən başqa və o, onu qoruyacaq həm önündən, həm də arxasından qoruyucular qoyur. Yəni, aydındır, Allah Teala qeybi deyir ki, yalnız özü bilir, heç kim bilmir və Allah Teala o qeybi heç kimə xəbər vermir, yalnız razı olduğu hər hansı bir peyğəmbər və ya mələkdən başqa və ona da bu qeybi dedikdə, aşkar etdikdə həmən elçini həm arxa tərəfdən, həm qabaq tərəfdən qoruyacaq mələklər nazil edir, mələklərə tapşırır ki, onu qorusunlar. Və bəzi təfsir alimlər deyirlər ki, yəni o vəhyi ona bildirdiyi gələcəkdə olan şeyi qorusunlar ki, cinlər oğurlamasın. Çünki cin surəsində bilirsiniz, cinlərin səmaya qalxaraq vəhyidən oğurlama cəhdləri barədə də Allah Teala danışır və burada da bizə bunu bildirir ki, Allah Teala həmən vəhyi qoruyur. Və qalə Təalə, Qul lə əqulu ləkum indi xəzəinullahi və lə ələmul qeybə və lə əqulu ləkum inni mələk. İn ətəbiu illə mə yuhə iləy, qul həl yəstəvül əmə vəl basir, əfələ tətəfəkkərun. Növbəti ayə üçüncü, Əl-Ənəm 50-ci ayədir. Allah Teala buyurur ki, de, mən sizə demirəm ki, Allahın xəzinələri, yəni onun mülkünün, ruzisinin açarları məndədir. Və demirəm ki, qeybi bilirəm. Və demirəm ki, mən bir mələyəm. Mən yalnız mənə vəhi olunana tabi oluram. De, məyər körlə görən eyni ola bilərmi? Siz heç düşünmürsünüzmü? Burada da fikir verin, Peyğəmbər sallallahu əleyhi və səlləmə əmr eləyir Allah Taala ki, desin ki, o, hətta Peyğəmbər ən şərəfli insan belə, Allahın ən sevimli qulu belə, nədir?
qeybi bilmir. Qalə müqayyiduhu və yazharu ləkə cəliyyən min siyaqil ayətil ərbə'i əmran. Şərhçi deyir ki, bu dörd ayədən iki məsələ sənə açıq aydın izhar olur. Əvvəluhumə nəfü ilmil qeybi fil müstəqbəli ənil xalqi kullihim. Və həzə yufidu ixtisasahu billahi subhanahu və tealə. Alimul qeybi fələ yuzhiru alə qeybi əhədə illə mən irtəzəmir rəsul. Birinci məsələ odur ki, Allah Taala bütün məxluqlardan gələcəkdə olacaq şeylərin, yəni gələcək olan qeybi bilmələrini inkar eləyir. Yəni, heç bir məxluq gələcəkdə nə olacağını bilmir. Bu, yalnız Allaha məxsusdur. Subhanahu wa ta'ala və necə ki, Allah Taala buyurur ki, qeybi bilən Allahdır və o, heç kimə qeybi aşkar etmir. Yalnız razı olduğu bir elçidən başqa. Və sənihimə صريح آية الجن في إطلاع الله سبحانه من شاء من رسله على شيء من هذا العلم. Bu ayələrdən çıxan ikinci məsələ isə odur ki, Cin surəsindəki ayə açıq-aydın dəlildir ki, Allah Taala elçilərindən istədiyi kəsə bu elmdən nə isə bildirə bilər, bildirir. قال ابن كثير قوله عالم الغيب فلا يظهر على غيبه أحدا إلا من ارتضى من رسول هذا كقوله تعالى ولا يحيطون بشيء من علمه إلا بما شاء. İbn Kəsir rahimehullah deyib ki, bu ayələr, yəni Allah Taala'nın deməsi ki, qeybi bilən Allahdır və o heç kimə qeybi izhar etmir, aşkar etmir, yalnız razı olduğu bir elçidən başqa, bu deyir Allah Taala'nın Ayetül Kürsi'dəki sözü kimidir. Ayetül Kürsi'de Allah Teala buyurur ki, onlar Allah'ın elminden hiçbir şeye ahate etmirler, yalnız onun istediğinden başka. Ve hakeza qala hahuna, innehu ya'lemul gaybe ve şehadete ve innehu la yattali'u ahadun min halqihi ala şeyin min ilmihi illa mimme atla'ahu ta'ala aleyh. Ve burada da deyir eynidir. Allah Teala buyurur ki, gaybi de, aşkarı da bilən Allahdır və heç kim Allahın elmindən heç nə bilmir, bilə bilməz, yalnız Allah Taalanın ona bildirdiyi kəslərdən başqa. Allah kimə bildirərsə ki, belə olacaq, onu bilər. Lakin əgər bildirməzsə, heç kim onun izni olmadan onun elmindən bir xəbəri olmaz. Və lihədə qalə fələ yulhiru alə qeybihi əhədə illə mən irtəla min rəsul. Ona görə də belə buyurur ki, o heç kimə qeybi izhar etmir, aşkar etmir, yalnız razı olduğu elçidən başqa. Və hədə yəummur rəsuləl mələkiyyə vəl bəşəri. Və İbn Kəsirin sözünün davamıdır. Deyir və bu da bu elçi ümumidir, həm mələklərdən olan elçiyə aiddir, həm də bəşərdən olan elçiyə aiddir. Thümmə qalə fə innəhu yəsluku min beyni yədeyhi və min xalfihi rəsadə. Sonra isə ayələrin davamında Allah Taala buyurur ki, Allah həmən elçini qoruyanlar qoyar, həm ön tərəfindən, həm arxa tərəfindən onu qoruyanlar qoyar. Ey yaxtassuhu bi məzidi muaqibəti minəl mələikəti yəhfəzunəhu min əmrilləh və yisaviqunəhu aləmə ma'ahu min vəhiyilləh. Yəni Allah Taala həmin elçilərə, vəhini bildirdiyi, qeybi bildirdiyi elçilərə xüsusi mələklər ayırar ki, onlar Allahın əmri ilə həmən elçini qoruyarlar. Yəni, onu izləyərək, onunla bir olaraq, onunla bərabər olan Allahın vəhyini qoruyarlar. وَلِهَذا قَالَ لِيَعْلَمَ أَنْ قَدْ أَبْلَغُوا رِسَالَاتِ رَبِّهِمْ وَأَحَاطَ بِمَا لَدَيْهِمْ وَأَحْصَى كُلَّ شَيْءٍ عَدَدًا. Ona görə də növbəti ayədə Cin surəsində Allah Taala buyurur ki, bilsin ki, yəni peyğəmbər bilsin ki, elçilər Rəblərinin risalətlərini çatdırıblar və Allah onlarda olan hər şeyi bilir və o hər şeyi sayıb hesabını bilir, sayını bilir. Və burada İbn Kəsirin sözü, Şeyx Übeydin qəsd etdiyi müəyyən bir hissə tamamlanır və Şeyx Übeyd öz sözünə davam edərək deyir. وَعْلَمْ هُدِيْتَ الرُّشْدَ مِنْ əmrik اَنَّهُ لَا يَلِجُ هَذَا الْبَابَ اِلَّا الْكُهَانُ وَالْعَرَّفُونَ. Deyir ki, işlərin ən doğrusuna hidayət olunasan. Bil ki,
Bu qapıdan yalnız kahinlər və arraflar, yəni qeybdən xəbər verənlər yaxınlaşır, bu qapıdan girir. Yəni demək istəyir ki, bu tağutun bu növü ki var, gələcəkdən xəbər verən, gələcək elmini, qeyb elmini bildiyini iddia eləyənlər bunlardır. Kahinlər, falçılar, arraflar. Dəhikən minhum aləs-süzzəci vəl-müğaffəlinə vəl-həməci vəl-riəi minənnəs. Və bunlar da hansı insanları doluyurlar? Ağılsız, bəsirəti olmayan, tez aldanan, axmaq, qafil olan ağılsız insanları ancaq bununla aldadırlar, onlara gülürlər, onları ələ salıb doluyurlar. Qeybi bildiklərini iddia eləyənlər belə insanları, özünüz də fikir verirsiniz ki, falçılar və s. onların yanına gedən elmsiz, savadsız, ağılları zəif olan insanlardır. وَقَدْ جَاءَتِ السُنَّةُ الْمُتَوَاتِرَةُ مُتَضَمِّنَةً أَبْلَغَ الزَّجْرِ عَنِ الرُّكُونِ إِلَى هَؤُلَاءِ وَالتَّعَلُّقِ بِهِمْ Və mütəvatir sünnədə ən bəlağətli qadağa çəkindirmə gəlib belə insanlara meyl etmək barəsində, onlara bağlanmaq barəsində, yəni səhih hədislər gəlib ki, Allah Rəsulu sallallahu aleyhi ve sellem qadağan eləyir falçılara getməyi, onlara qulaq asmağı, kahinlərə qulaq asmağı, onlara bağlanmağı. Və hunəkə səlasətu əhadisən minhə və 3 hədis var bu barədə şeyxin bizə qeyd etdiyi 3 hədis var. Əl-əvvəl ən Safiyyətə ən bəzi əzvacin nəbiyyi sallallahu aleyhi ve sellem qal, mən ətə arrafən fəsələhu ən şeyin ləm تقبل له صلاة 40 ليلة. Birinci hədis Safiyyə hədisidir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin bəzi zövcələrindən nəql eləyir ki, onlar demişlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurub, kim bir arrafın, yəni qeybdən xəbər verənin yanına gələrsə və ona hər hansı bir şey barədə sual verərsə, 40 gecə onun namazı qəbul olunmaz. Yəni 40 gün ərzində olan namazları qəbul olunmaz. Fikir verin, bu birinci hədis təsdiqləyəndən getmir burada söhbət. Sadəcə sual verərsə, gəlib falçıdan nəsə soruşarsa. Əs-səni, ən Əbi Hurayratə radiyallahu anhu, ənə Rasuləllahi sallallahu aleyhi və səlləmə qal, mən ətə kəhinən fəsaddaqahu bimə yəqulu, əv ətəm rəətən fi duburihə, Fəqəd bəri əmimmə unzilə alə Muhammed. İkinci hədistə Əbu Hurayranın, Allah ona razı olsun, rəvayət etdiyi hədistir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm belə buyurub, kim bir kahinin yanına gələrsə və onun dediyini təsdiqləyərsə və həmçinin kim bir qadına arxadan yaxınlaşarsa, yəni arxadan cinsi əlaqədə olarsa, Muhammedə sallallahu aleyhi və səlləm nazil olandan uzaqdır. O, Muhammədə nazil olandan uzaqdır. Bu, ikinci hədisdir. Onu da qeyd edelim ki, birinci hədis Səhih Müslimdə idi. İkincisi, bu hədis isə Əbu Davudun rəvayət etdiyi hədisdir və Şeyx Albani ona səhih deyib. Əs-səlis, ən İmran əbn Hüseynin radiyallahu anhu, qal Rasulullah sallallahu aleyhi və səlləm, leysə minnə mən tətayyara əv tutuyyara ləh, əv təkəhənə əv tukuhinə ləh, əv səhara əv suhira ləh. Əl-hədis. Üçüncü hədis isə İmran ibn Hüseyindəndir. Allah ona razı olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, tətayyur edən və ya onun üçün tətayyur edilən bizdən deyil. Tətayyur da nədir? Bilirsiniz, əlamətlərə inamdır. Yəni, əvvəllər ərəblərdə belə bir şey vardı ki, bu quş sözündən də əslində. Yəni, quşu buraxarlar, bir tərəfə gedərdisə, yəni bir iş eləməmişdən öncə. Deyərlər ki, hə, bu işim yaxşı olacaq, bunu eləyim. Digər tərəfə gedərdisə, deyərdilər ki, yox, bu iş pis olacaq, bunu eləməyim. Və həmçinin də başqa formalarında da bu tətayyur artıq adı qalıb. Bizdə də çox əlamətlər var, bilirsiniz, Azərbaycanda da. Məsələn, qara pişik məsələsi və s. Bunlar hamısı tətayyurdur. Kim tətayyur edərsə və ya onun üçün tətayyur edilərsə, yəni başqasına etdirərsə və ya kahinlik edərsə və ya onun üçün kahinlik edilərsə, bu da bilirsiniz, kahinlik etmək, gələcəkdə baş verən şeylərə, yəni bilməyə çalışmaq və ondan xəbər verməyə çalışmaq, falçılıq etmək və s. İstəyir insan özü etsin, istəyir falçılıq etdirsin, baxdırsın, belə deyək. Və sehir edərsə və ya onun üçün sehir edilərsə, yəni ya özü sehir edir və ya kiməsə tapşırır ki, sehir etsinlər. Bunlar hamısı nədir? Leysə minnə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bizdən deyildir. Yəni bunları edənlər bizdən deyildir. Bu hədisi isə
Tabarani rivayet edib və Şeyx Albani səhih olduğunu bildirmişdir. Və bizdən deyildi, həmçinin Muhammədə nazil olandan bəridir, uzaqdır. Bunlar hamısı nədir? Hamısı xəbərdarlıqdır, əzab barədə xəbərdarlıqdır və bunu edənlər, yəni küfr etmiş olurlar. Və ona görə də görürsüz, fərq var burada. Birincisi, kim kahinin yanına gələrsə və yalnız sual verərsə, nə isə soruşarsa, artıq 40 gün namazı onun qəbul olunmaz. Və onu sual verdiyidən sonra təsdiqləyərsə, onda artıq küfr etmiş olar. Aydını kafir olmuş olar. Və bununla da bugünkü dərsimiz yekunlaşır. Vallahu ələm və sallallahu və səlləmə alə nəbinə Muhammed.